Hər kəsə salam, kanalımıza xoş gəlmişsiniz. Şairə Nazilə Səfərlərinin 22 ildən sonra ana olacağı ilə bağlı xəbər yayılıb. Onun müayinə üçün ginekoloq Natiq Məhərrəmovun yanına üst tutduğu söylənilib. Biz də Nazilə xanımın özü ilə əlaqə saxlayıb məsələni aydınlaşdırdıq. Bu səhəng nöqtə azı mövzu ilə bağlı bunları deyib. Bu məlumatı onlara kim hardan sızdırıb bilmirəm. Mən və ailəm şəxsim haqqında belə xəbərlərin yayılmasının əleyhinəyəm. Ana olanda olacam, sağlam insanam, lakin belə xəbərlərin yayılmasını sevmirəm. Onlara məlumat hardan sızdırılıb? Bununla bağlı tədbir görəcəm deyə şairə Nazilə Səfərli səhənc nöqtaza bildirib. Qeyd edək ki, şairə Nazilə Səfərlinin iki böyük yaşlı övladı var. Thank you.